Çıxırlar günün altına, tərirlər, qrip olurlar. Xəstələnmişdim bir ara. Yəni və uzun müddət gedir xəstəlik. Çox gedir. Yəni bir ay falan belə oldu, xəstə oldum. Baş ağrı, ümumiyyətlə qrip kimi bir şey olmuş, elə virus kimi bir şey yayılmışdı bir ara. Bir neçə həftədə əhali arasında arabir hərarətin yüksəlməsi, ümumi zəiflik, baş və əzəl ağrıları, yuxarı tənəffüs yollarının zədələnməsi əlaməti olan öskürək, boğaz ağrısı, burun axması və tutulması, bəzən isə ürək bulanma, qusma, qarın işləməsi kimi hallar müşahidə edilir. O da virus yayılıbdır, bəli, mən də xəstələnmişdim. 8-10 gündə elə çəkdi də. Kənardan yəni, eşitdiklərim olur, dostlarımın və yaxud məsələn, iş yoldaşlarımın və s. onların ətrafından yolxanlar var, amma öz yaxın ətrafımda yoxdur. Hal-hazırda rastlaşmamışam, amma eşitmişəm ki, yayılıb. Yəni, hamı ehtiyatlı olmalıdır, maska ilə gəzməlidir. Yəni, əlimizi yenə köhnə qaydada spirt dəməliyik. Xəstək hava şəraiti ilə əlaqədar olaraq həmişəki kimi soyuq dəymə, qrip. Yəni, bu deməzdim virusdur. Bu, hər zamanki kimi təbiətin qanunda hava dəyişikliyindən irəli gələn bir şeydir. Siz özünüz də xəstələnmisiniz? Bəli, bəli, xəstəyəm, hal-hazırda da. Bəs görəsən, bu cür xəstəliklər hansı səbəbdən yayılıb və necə qorunmaq olar? Bunlara səbəb əsasən müxtəlif virus və bakterial infeksiyalardır. Qeyd edək ki, hər il isti aylarda kəskin respirator virus infeksiyalarından paragrip, adenovirus infeksiyaları mühitdə dövr etdiyindən hazırda da bu tip xəstəliklər qeydə alınır. Hətta isti aylarda bəzən yoluxma sayılarında artımlar da müşahidə olunur. Bu infeksiyalar əsasən yüngül və fəsadsız keçir. Özümüzü qorumaq üçün xəstəlik əlamətləri olan şəxslərlə yaxın təmasdan çəkinməli, gigiyena qaydalarına əməl etməliyik. Qeyd edilən əlamətləri özündə hiss edən insanlara vaxtında həkimə müraciət etmək tövsiyə olunur.